Demək bax burdan. Ha? O dəmirə kimi, o dəmirdən də ağaca kimi. Əla yerdir Nərman müəllim. Və yenə poliyə görə dirəşik. Nəyə yəqin nə? Keçən dəfə papağın yanına gəl. Deyir, gedək qoymayaq tikməyə. Özün də bilirsən ki, bu Nəriman dediyini eləyəndir. Yəni, bu adam budur, o bura. Tiksin qutarsın, mənim canım qutarsın da bu taksavatlıqdan da. Nə qədər mən sağam, o burada heç nə tikə bilməz. Bəsdir, ata, bəsdir də, bəsdir. Bütün gün ancaq dır-dır-dır deyinirsən elə. Siz danışan adam heç kimə sarmıdır. Atom da dirəşi beyanı. O iki qardaş partlatacaq. Sən bir dənə tikilsin. Açarlar da bizdə olacaq özdən. Bütün işi də özüm idarə eləyəcəm də. Hələ demədim bu maşını qaytar. 33 yaşım var, mənim. Bezmişəm əlindən. Təhsə mən yox, bütün məhlə bezmiş əlindən. Bir dənə adam bizim qapımızı açmır, yığmışsan hamını boğaza. O tezir zavod dəştədim, bir dəmir parçasını doğrulayıb gətirmədim elə. Məndən başqa hamı aparırdı. Kimə lazım deyək sən bu düzlüğün? Qonşuların acdır, sən çörək verəsən onlara, qoy tüksün. Mən geçməyəcəm, başqası gəlib geçəcək, sənin üçün nə fərq var? Ana! Nərman! Allatmaz bizim. Nərman, bunu qurtarırsanız mı? Görərsən, sən buracaq. Axırda qalacaqsan qıraqda. Get və acınlara.